Bugün sizlere yeni doğulmuş körpələrin dehidratasiyası, çeki itirməsi, su itirməsi kimi hallarla əlaqədar bunların səbəbləri və risklərini açıqlayacaq bir video hazırlamağı planladım. Dehidratasiya yeni doğulmuş körpənin yetəri qədər maye almaması ya da çərləmə, sidiklə birlikdə çoxlu maye itirməsi nəticəsində bədəndə suyun azalmasıdır. Diqqət etdinizsə, su içilməməsi, su verilməməsi demədim. Yetəri qədər maye alınmaması dedim. Bunun səbəbinə videonun sonlarına doğru toxunacağım. Əlimizi yarım saat suyun içində saxladığımızda dərisi şişir, ödəmlənir. İndi fikirləşək ki, bir körpə 9 ay ana qarnında suyun içində qalır. Təbii ki, bu uşağın üzərində Vernex deyilən və dünyanın ən yaxşı, ən keyfiyyətli sudan qoruyan protektor kremi var. Vernex-ə rağmen uşaqlar anadan ödəmli doğulur, yəni şiş doğulur. Çəki itkisi deyə biz bu mövzunu çox abartırıq. Niyə? Bunun bir səbəbi olması lazımdır. Durub dururkən bir uşaqda çəki itkisi var, risklidir şəklində cümlələr ailəyə işlənməz. Bunun birinci səbəbi uşaq yetəri qədər anadan süt ala bilmədiyi üçün, bəslənə bilmədiyi üçün, qida maddələrini ala bilmədiyi üçün şəkəri düşə bilir. Və şəkər düşdüyü üçün başda beyin olmaqla bir çox toxuma zərər görə bilməkdədir. Başqa bir riski isə uşaq susuz qaldığı üçün bədəndə su miqdarı azalır. Yəni, toxumalardakı suyun miqdarı azalır. Ən çox suyun olduğu toxuma qan olduğu üçün ən çox da qanın miqdarı azalır. İncə bir borudan su keçirməyə çalışaq, bir də qatı mət keçirməyə çalışaq. Zaten yeni doğulmuş körpənin bir də qırmızı qanının yüksək olduğunu fikirləşərsək, qan qatlaşınca incə kapilyar damarlardan qan keçməyə əziyyət çəkir, keçə bilmir və bunun nəticəsində beynin, böyrəklərin, qaraciyərin, ürəyin, bağırsaqların və bir çox həyatı orqanların qan dövranı pozulur və toxumalara yetəri qədər qida məhsulu gedə bilmir, toxumalarda əmələ gəlmiş ifrazat, metabolizma məhsullarının, yəni tualet məhsullarının bədəndən atılması, hüceyrədən getməsi gərəkən məhsulların atılması, bədəndən uzaqlaşması, daha doğrusu toxumadan uzaqlaşması çətinləşir və buna bağlı olaraq bu orqanlarda keçici ya da ciddi qalıcı problemlərə səbəb ola bilməkdədir. Çəki itkisi olan uşaqlarda əsas iki səbəb olur. Birincisi, uşağın ana sütü yetərsizdir. İkincisi, uşağın ana sütü var yetəri qədər, uşaq bəslənə bilmir, qidalana bilmir, əmməsi zəifdir. Demək ki, işə sadəcə çəki itkisinin müalicəsi şəklində yox, səbəblərin tədqiq edilməsi və bir uşağın ana sütü yetərli və uşaq zəif əmirsə, altdan çıxa biləcək ciddi, bəzən ölümcül, bəzən həyat boyu davam edə biləcək ciddi problemlərə səbəb ola biləcək xəstəlikləri tədqiq etmək, araşdırmaq, səbəbin tapıb onları müalicə etmək lazımdır. Bu arada çəki itirmiş, yəni susuz qalmış, kobud bir deyişlə qanı qatılaşmış bir uşağın çəki itkisinin müalicəsi, yəni yenə bir kobud deyişlə qanın sulandırılmasını da gecikdirməmək lazımdır ki, həyatı orqanlar qan dövranının pozulması nəticəsində zərər görməsin. Videonu bitirmədən öncə bir də yeni doğulmuş uşaqlara su verilib verilməməsi ilə əlaqədar mövzuya toxunmaq istəyirəm. Yeni doğulmuş körpələr ana südü alırsa, ana südü ilə aldığı su uşağın günlük su ehtiyacını qarşılayır. Uşağın normal böyüməsi varsa, kilo alması varsa. Simeslə qidalanan uşaqlarda bir qaşığa 30 ml əlavə edilmiş su bu simesin quru maddəsini bədəndə həzm edib bədəndən uzaqlaşdırmaq üçün yetərli maye ehtiyacını, su ehtiyacını qarşılayır. Südəmər ya da düzgün nisbətdə sulandırılmış simeslə qidalanan uşaqlara, daha doğrusu ilk 4-6 aydakı uşaqlara əlavədən su verilməsi, su zəhərlənməsi ya da hiponatremiya dediyimiz bir klinik tabloya buna bağlı olaraq başda beyin olmaqla bir çox həyatı əhəmiyyətli orqanların funksiyasının keçici ya da qalıcı pozulmasına səbəb ola bilməkdədir. Demək ki, yeni doğulmuş körpəmiz ana sütü ilə qidalanır, yetəri qədər kilo alır.
ya da ana sütü yetersizdir, simes desteği alır ve simesi doğru nisbette su ilə biz qarışdırdığımız müddətcə ilk 4-6 aydaki uşaqlara, yəni quru qidalara geçilməmiş uşaqlara su verməyə gərək yoxdur.